Nəsimi rayonunda geyim mağazalarının birindən oğurluq olub. Nəsimi rayon polis idarəsinə müraciət edən mağaza sahibi bildirib ki, ona məxsus olan mağazadan 2019-cu ilin iyun-avqust ayları ərzində ümumi dəyəri 15 min manata yaxın olan 30 ədəd geyim oğurlanıb. Həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, geyim əşyaları mağazanın satış təmsilçisi Çingiz Rəhimov tərəfindən müxtəlif vaxtlarda dəyərindən ucuz qiymətə satılıb. O malları satandan sonra əldə etdiyi pul vəsaitlərini isə kassaya daxil etməyərək mənimsəyib. Nəsimi rayon polis idarəsi əməkdaşları tərəfindən həmin şəxs saxlanılaraq istintaqa təqdim edilib. Çingiz Rəhimov ifadəsində mağaza rəhbərliyi ötən yay istirahətdə olan zaman bu üsulla obyektdən oğurluq etdiyini etiraf edib. Satıb o malların pulunu kassaya mədaxil eləməmişəm. Satdığım mallara müxtəlif qiymətlərə satmışam. 1300 manatlıq şalvarı elə olub satmışam 700 manata. Elə olub öz qiymətinə vermişəm. 1000 manata da olub satmışam. Qiymətlərindən asılı olmayaraq, hamısında cüzi endirim eləyərək. Qeyd edilən faktla bağlı Çingiz Rəhimov barəsində Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.